Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Yoruskafan yolunda əraziyə nəzarət edən Azərbaycan əskərlərinin video görüntüsü yayılıb. Oxu24.com xəbər verir ki, videonu çiçəklənən Ermənistan partiyasından deputat Nayra Zohravyan sosial şəbəkədə paylaşıb. Qeyd olunub ki, video Gürcüstan Bərgüşat çayına qədər təxminən 4 kilometrlik məsafədə çəkilib. Google xəritəsinə görə həmin yolun Azərbaycan ərazisinə daxil olduğu qeyd edilib. Rusiya sülh məramlılarının qaynar xəttinə bugün 4 erməni hərbiçinin yoxa çıxması barədə məlumat daxil olub. Axar az xəbər verir ki, bu barədə Rus sülh məramlı kontingenti məlumat yayıb. Qeyd edilib ki, məlumat yoxlanılıb və axtarış qrupuna təqdim edilib. Xatırladaq ki, erməni hərbiçilərinin 10 noyabr bəyanatından 40 gün keçməsinə baxmayaraq, hələ də Azərbaycan ərazisində olması və burada itkin düşməsi təəccüblüdür. Onlar artıq çoxdan bu əraziləri tərk etməli idilər. Terör təşkilatı Dikicinin üzvü Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın evinin qarşısında gizli şəkildə fotolar çəkərkən saxlanılıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Türkiyənin Milliyyət qəzeti məlumat yayıb. Təşkilat nümayəndələrindən ibarət digər 21 nəfər də iqamətgahın yerləşdiyi ərazinin yaxınlığında ələ keçirilib. Saxlanılan şəxsin iqamətgahın yanında müxtəlif fotolar çəkdiyi, digər təşkilat nümayəndələrini gözlədiyi və təxribata hazırlaşdıqları məlum olub. Daxili İşlər Nazirliyi sosial şəbəkələrdə ölkə rəhbərliyinin adına saxta hesablar açaraq insanları aldadan hesablarla bağlı vətəndaşlara xəbərdarlıq edib. Oxu24.com bildirir ki, Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov bildirib ki, sosial şəbəkələrdə ölkə rəhbərliyinin adına saxta hesablar yaradılmaqla həmin hesablarda müxtəlif saytların ünvanları ödənişli reklam edilməklə paylaşılır. Göstərilən ünvanlara daxil olduqda isə reklam saytlarına yönəldilir və daxil olmaq üçün qeydiyyat və kart məlumatları istənilir. Bu yolla məlumatlarını daxil edən istifadəçilərin kart məlumatlarının oğurlanmasına cəhdlər olunur. Bununla əlaqədar Daxili İşlər Nazirliyi və digər aidiyyatı dövlət qurumları məsələni nəzarətə götürərək araşdırmalara başlayıblar. Daxili İşlər Nazirliyi vətəndaşlarımızı belə saxta hesablara inanmamağa, sosial şəbəkələrdən istifadə edərkən ayıq-sayıq olmağa çağırır. Qondarma rejimin rəhbəri Arayik Harutyunyan bugün Xocavənd rayonu Sos kəndinə gəlib. O burada Amaras monastır kompleksində olub. Kanal 15 az xəbər verir ki, Arayik Harutyunyanın səfər etdiyi əraziyə Rusiya sülh məramlıları nəzarət edir. Amaras monastırı Xocavənd rayonunun Sos kəndi ərazisində yerləşən xristiyan monastırıdır. Monastır Qafqaz Albaniyasında erkən xristiyanlıq dövründən Alban Həvari kilsəsinin ləğv edilməsinə kimi ziyarət edilmiş ən müqəddəs məbədlərdən biri olmaqla, yaxın vaxtlara kimi yerləşdiyi ərazinin həm xristiyan, həm də müsəlman əhalisi tərəfindən müqəddəs hesab edilmişdir. Rusiya hərbçiləri Ermənistanla Azərbaycan arasında Qarağda bu günlərdə başa çatmış müharibənin təcrübəsini ətraflı şəkildə təhlil edir. Oxu24.com Rusiya mənbələrinə istinadən xəbər verir ki, mütəxəssislər əsasən Ermənistan ordusunun silahlanmasında yer alan və Rusiya istehsalı olan və özünü yumşaq desək yaxşı tərəfdən göstərə bilməyən hava hücumundan müdafiə sistemləri barədə araşdırma aparır. Çünki bu komplekslər Türkiyənin Bayraktar 2 zərbə pilotsuz təyyarələri qarşısında praktiki olaraq köməksiz vəziyyətdə qalmışdı. Eləcə də Azərbaycan ordusunun digər zərbə dronları ermənilərin hava hücumundan müdafiə və radioelektron mübarizə vasitələrini kütləvi şəkildə sıradan çıxara bilmişdi. Bildirilir ki, Rusiya Silahlı Qüvvələrinin hava hücumundan müdafiə qoşunlarının hərbi akademiyasının mütəxəssisləri Ermənistan ordusunun silahlanmasında yer alan hava hücumundan müdafiə sistemlərinin kütləvi şəkildə məhv edilməsinin hava məkanında Bayraktar 2 dronlarının praktiki olaraq dominantlıq etməsinin səbəblərini diqqətlə analiz ediblər. Və belə nəticəyə gəliblər ki, günahın hamısı Türkiyə dronlarının effektiv səpələnmə sahəsinin həddən artıq aşağı olmasındadır. Nəticədə Rusiya hava hücumundan müdafiə kompleksləri onları vaxtında aşkar edə bilməyib və bu səbəbdən dronlar birinci zərbə endirə bilib.
Hərbi akademiyanın nümayəndələri deyirlər ki, bu kim bir Tornbir, o sakin Panzer və Tunguskan 1 kimi hava hücumundan müdafiə komplekslərinin poligon sınaqları zamanı onların effektiv səpələnmə sahəsi 0.01 kvadratmetr olan kiçik ölçülü pilotsuz aparatlara qarşı o qədər də effektli olmadığı üzə çıxıb. Və bayraqlarların da effektiv səpələnmə sahəsi təxminən bu göstəriciyə yaxındır. Rusiya hava hücumundan müdafiə komplekslərinin işə yaramamasının digər səbəbi kimi Azərbaycanın Belarusdan aldığı qroza radioelektron mübarizə vasitəsinin işi göstərilir. Həmin sistem bir çox hallarda OSA və ya bu komplekslərinin buraxdığı raketləri hədəfdən azdırıb, yaxud onları uçuşun lap əvvəllərində sıradan çıxarıb. Hərbçilər belə qənaətə gəliblər ki, böyük olmayan dronlarla mübarizə üçün yeni komplekslər işlənib hazırlanmalıdır. Çünki 300 və 400 kimi uzaq mənzili hava hücumundan müdafiə komplekslərinin mövqe rayonlarını dronlardan etibarlı müdafiə edilməsə, onların özü də Türkiyə istehsalı olan dronlar tərəfindən məhv edilə bilər. Bildirilir ki, Ukraynanın Türkiyədən aldığı bayraqlar 2 zərbə pilotsuz təyyarələrinin ən azı birinin heç bir maneəyə rast gəlmədən Kırım hava məkanına daxil olduğu və Rusiyanın S-400 Zenit raket komplekslərinin mövqe rayonlarına bir neçə kilometrə qədər yaxınlaşdığı məlumdur. Bu zaman bu radarlara yaxalanmayıb. Xatırladaq ki, Azərbaycan ordusu 44 günlük müharibə ərzində nəinki Ermənistan ordusunun bütün kiçik və orta mənzilli hava hücumundan müdafiə komplekslərini, eləcə də onun silahlanmasında yer alan az qala bütün S-300 komplekslərini məhv edib. Həmin S-300 komplekslərinin ən azı birinin Harop kamikadze dronu ilə məhv edildiyi məlumdur. Rusiya Azərbaycan ərazisindən Xankəndiyə tikinti materialları humanitar yardım aparır. Özünü müdafiə dəstələri adında qanunsuz silahlı birləşmə təchizatla təmin edilir və Azərbaycan əskərinə qarşı diversiya edir. Arayik Arutyunyan da Rusiyanın yardımı ilə mini hökumət qurur. Bizə qarşı düşmənçiliyi davam etdirir. Rusiya Qarabağdakı ermənilərə yardım etməklə Azərbaycana qarşı qoyur. Rusiyanın buradakı ermənilərə humanitar və infrastruktur qurması qanunsuzdur və buna rəsmi Bakı icazə verilməməlidir. Yeni Sabah az xəbər verir ki, bu fikirləri politoloq Məhəmməd Əsədullahzadə Qarabağdakı hazırki durumu şərh edərkən deyib. Azərbaycan tədricən özü bu işləri etməli idi. Oradakı ermənilər ya qalacaq bizim suverenliyimizi qəbul edəcək, yaxud çıxıb gedəcəkdi. Rusiya bunlara kömək etməklə yenidən burada mina hazırlayır. Silahlı erməni birləşmələri qalacaqsa, ora humanitar yardımın aparılmasına icazə verilməməlidir. Azərbaycan mütləq Rusiya rəhbərliyinin bu təxribatçı siyasəti nəticəsində ermənilərin dirçəldilməsinə imkan verməyəcək. Əvvəlki vəziyyət tarixdə qaldı deyə politoloq əlavə edib. Ən böyük faciə odur ki, Əliyevlə bütün qürurlu erməni vətəndaşları eyni fikirdədir. Axar az xəbər verir ki, bu sözləri Vahid Ermənistan Partiyasının rəhbəri Artur Kəzinyan sosial şəbəkə hesabında yazıb. O, ordunun Köçəryan və Sərkisyanın olması, işğalda qalan əraziləri də onların məhv etməsi barədə Prezident İlham Əliyevin MDB Dövlət Başçıları Şurasının konfransında səsləndirdiyi fikri ilə Ermənistanda böyük çoxluğun razılaşdığını vurğulayaraq, zavallı Nikolun tərəfdarlarının artmasından narahatlığını bildirib. Əliyev bizi təkcə cəbhədə deyil, bütün casus şəbəkəsindən istifadə edərək arxada da məğlub etdi, deyə Kəzinyan yazıb. Əziz Nikol, sənə yeni il üçün dostca tövsiyə verirəm. Başqalarından yardım istəməkdən və Yunan xalqının nüfuzunu zədələməkdən əl çək. Axar az xəbər verir ki, bu sözləri Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Twitterdə yazıb. O, Yunanistan Xarici İşlər Naziri Nikos Dendiasa növbəti ilə bağlı mesaj verib. 2021-ci il səmimi və ciddi şəkildə müzakirələr aparacağımız bir il olsun, Çavuşoğlu bildirib. Qeyd edək ki, Dendias sosial şəbəkə hesabında Türkiyəyə qarşı silah embargosu məsələsini gündəmə gətirib. Horadizdə, Cəbrayılda və digər yerlərdə axtarışlar aparan xilasetmə qrupları Qarabağ müharibəsində həlak olmuş daha 22 erməni əskərinin meyitini aşkarlayıb. Bu barədə Report News amma istinadən xəbər verir. Qeyd edilir ki, axtarış işləri noyabrın 13-dən aparılır. Azərbaycan ərazilərindən indiyədək ümumilikdə 1020 erməni əskərinin meyiti çıxarılıb. Axtarış işləri davam edir. Məlumata görə, növbəti axtarışlar Şuşanın Dağmeşəlik ərazilərində, həmçinin Hadrut və Cəbrayılda aparılacaq. Axtarış işlərində itkin düşən erməni əskərlərinin valideynləri də iştirak edir. Qeyd edilir ki, Rusiya sülməramlıları axtarışların aparılması üçün danışıqlar aparmağa yardım göstərirlər.
Daha əvvəl Ermənistanın politik amsaytı Qarabağ müharibəsində ölənlərin, yaralıların, itkin düşənlərin və əsirlərin sayı barədə bugünə kimi rəsmi məlumat verilmədiyini vurğulayıb. Vəziyyəti bir neçə həftə əvvəl Vatikanın Ermənistandakı keçmiş səfiri Mikayel Minasyan aydınlığı ilə izah edib. O, müharibədə 4750 nəfərin həlak olması haqqında bildirib. Hakimiyyət bilir və bu rəqəmi təkzib etməyə çalışır, ancaq sonrakı məlumatlar Minasyanın haqlı olduğunu sübut edib, sayt vurğulayıb. Hökumətdəki mənbələr isə sayta bildirib ki, hazırda 1400 nəfər itkinin və meyiti tanınmaz hala düşmüş 700 ölü var. Buradizdə Cəbrayılda daha 22 erməni əsgərinin meyitini aşkarlanması Ermənistan ordusunun Qarabağ müharibəsindəki itkilərinin sayının artdığını göstərir.